Salam, hər vaxtınız xeyir olsun. Xəbərin doğru ünvanı Ümid Xəbərdə studiyada mən Fərdə Nizami qızı. İndi isə günün xəbərlərinə keçid alırıq. Bugün Azərbaycanın dünya şöhrətli rəssamı Tahir Salahovun növbəti doğum günüdür. 1928-ci il noyabr ayının 29-unda Bakı şəhərində tanınmış keçmiş partiya və dövlət xadimi Teymur Salahovun ailəsində dünyaya gələn məşhur rəssamın nə az nə çox, düz 90 yaşı tamam olur. Sevilən rəssamımızı təbrik edir, sağlam can arzulayırıq. Gürcüstanda keçirilən prezident seçkilərində səslərin 100% hesablanıb. Bununla bağlı məlumat Gürcüstanın Seçki Komitəsi Mərkəzinin saytında yerləşdirilib. Məlumatlara əsasən prezidentliyə müstəqil namizəd Salome Zurbaşvili seçkilərdə qalib gəlib. Çinin mərkəzi televiziyasının 4-cü kanalında bir kəmər, bir yol mövzusuna həsr olunan proqramın növbəti 8-ci buraxılışında Azərbaycandan bəhs olunub. Sözü gedən verilişdə Azərbaycanın tarixi, coğrafi mövqeyi, müasir inkişafı, iqtisadi imkanları, turizm potensialı mətbəxi söz açılıb. İki ölkə arasında münasibətlərə toxunulub. Qeyd olunub ki, Azərbaycan Cənubi Qafqaz regionunda Xəzər dənizinin qərb sahilində yerləşməklə şərq ilə Avropanı birləşdirir. Azərbaycanın coğrafi mövqeyinə baxmaqla onun nə qədər vacib olduğunu anlamaq olar. Bir çox sivilizasiyaların, mədəniyyətlərin, dinlərin qovuşduğu məkan olan Azərbaycan əsrlər boyu İpək yolu üzərində şərq ilə qərb arasında ticarətdə vacib rol oynayıb. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın şəxsi təyyarəsi New York'un La Guardia raportunda layihələrə lət oxuşub, zədələnib. Məlumata görə söhbət Amerika Birləşmiş Ştatlarının hərbi hava qüvvələrinin bir nömrəli təyyarəsindən deyil, Zetrom Organizasyon şirkətinə məxsus Boeing 757 laynerlərindən gedir. Trump prezident olduqdan sonra bu təyyarələrdən istifadə etməyib. İndi isə Bakı və Abşeron yarımadasında olan hava proqnozu ilə sizlər tanış edək. Bakı və Abşeron yarımadasında hava dəyişkən buludlu, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz ediləcək. Havanın temperaturu gecə 7-10 dərəcə, gündüz 12-15 dərəcə üst olacağı gözlənilir. Bütün hallarda çətirlərinizi götürməyi unutmayın. Bu saat olan xəbərlərlə sizi mən Fərdə Nizami qızı tanış etdim. Xəbərin doğru ünvanı olan Ümid Xəbərli izləməyi unutmayın.